This theater was established in 1989, and for this building, we moved to this building in 2003. But this building is not ancient, but very old, and it was built about 1888. It is old Hamam, and it's very appropriate for our performances and for our events, for our shows. Why? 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 Bu bina artıq hamımız bilirik ki, tarixi əhəmiyyətli binadır və öz görünüşünə görə də göz oxşayan binadır. Və hətta vurğulanıb ki, mənəvi dəyərlərə söykənən binadır və bunun içində də çox mənəvi bir teatr yerləşir. Demək olar ki, iki mənəvi abidənin bir yerdə birləşməsidir, sintezidir. Mən bir yuxçu olaraq və bir Azərbaycanlı olaraq nə yux teatrının, nə bu binanın dağılmasını istəmirəm. Çünki hər ikisi mənim üçün çox qiymətlidir. Bu binanın uçurulub yerindən nəyin qurulacağını mən təsəvvür eləmirəm. Burada iki məsələ var. Birinci, yux teatrının məsələsidir. İkincisi, ümumiyyətlə, bu binanın tarixi bir arxitektura abidəsi olmasıdır. Yəni, bir çoxlarımız kimi buna qəti etiraz edirəm. İstərəm həm abidənin qorunması, 1888-ci ildə tikilmiş bu hamam binasının qorunması tarixi abidə kimi və həm də teatr binasına. İki qat yanı tarixi abidədir bina. Dədədən, babadan qalma bir ev olur, yurd olur. Sanki biz bir yurdu itiririk, yurdu dağıdırıq. We are just in very strange situation where we should just wait for something new, maybe just any new information about our future of this building and future of our theater. Mənim də mövqeyim belədir ki, bu binanı sökmək lazımdır. Bu binanı sökmək bizim mədəniyyətimizə, mənəviyyatımıza düşünmürəm ki, ağır zərbə olar. Mən heç vaxt Bunun yeri də dəqiqdir, yeri də düzdür, məkana da düzdür. İki teatrdır yan-yana işləyir. Mənə elə gözəldir. Burada bina tikilməsi mənə elə gəlir düzgün deyil. Musiqinin səsini öz aşağılara da. Burada o biri səhnələr kimi, yəni böyük bir zal olsun, qarşıda kimlərsə otursun, dörd tərəfdə bu elə qurulub ki, bu cür də olmalıdır. Öz sevgilisinə qulluq edir. Sevgilisi sağalır. Olar. Binaya toxunmasınlar və mən bir aktrisi və burada çalışan bir insan kimi bu işin məsuliyyəti boyunda götürən insanlardan bir həmvətənim kimi xahiş edərdim ki, bunun qarşısını alsınlar. Lan qəşəng olmasınlar. Əsil paristilər kimi geyinmesin. Çox istərdim ki, bu bina həqiqətən uzun illər bundan sonra yaşasın və çünki bunu gələcək nəsələr mütləq bu binanı görməlidirlər. Və tək bu xatirə məsələsi deyil. Bilirsiniz, həm bizim iş üslubumuza, estetikamıza uyğun bir binadır, təbii. Gəlin, bir ola binanın sökülməsinə yox deyək.